düz yoxlamaq üçün və sizə düz təhvil vermək üçün ki, sonradan müştəri ilə bizim aramızda problemlər yaranmasın. Əsas məqsədimiz də budur. Bunun işlətdiyimizin qiymətlərə heç bir aidiyyəti yoxdur. Qiymətlər yalnız divarların, əgər biz tikməmişiksə evi, evin sulağına gəlirik və yaxud da hər hansı bir iş prosesinə gəlirik. Baxıb hesablayırıq ki, sizə misal üçün nə qədər material gedər, materialın müqabilində biz sizdən zəhmət haqqı alırıq. Çünki material çox getdikcə bizim günlərimizin sayı çox gedir orada, material çox getdikcə daha da əziyyətli olur işlər. Onun üçün də qiymət lazerdən asılı deyil. Qiymət, işin qiyməti sizin divarlarınızın vəziyyətindən asılı. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.